Salam əziz və dəyərli müştərimiz. Təzə ev çıxıb satışa. Ev yerləşir Kürdəxanı qəsəbəsində, çox gözəl bir yerdədir. Bax, 185 nömrəli marşrut. Bax, düz o uşaq yanında, düz onun yanında saxlayıb girirsiniz evə. Yəni düz yolun qırağıdır demək olar. 3 dənə ev idi burada, bax fikir verin. İkisi satılıb, bir dənə bu qalıb. Bax, buradan qapı qoyulub ki, evin böyründən qəşəng dairəvi keçmək üçün orada bir balaca həyəti var. Deyə qoyub ki, rahat keçməyə yer olsun. Evin içindən də qoyub qapısını, buradan da qoyub. 3 otaqlı evdir, sənəd paket kupçadır. Özü qiyməti də çox əladır. 75 min manata deyilir. Aşağı yeri də var. Kombi yeri var, zirzəmisi var. Qəşəng quru yerdir. Evə qədər asfalt yoldur. Market, hamısı yaxındır. Bu qiymətə daha nə istəyirsiniz? 75 minə bu dəqiqə baxırsan 2 otaqlardır. Bu buranın mətbəxidir. Bu buranın yataq otağıdır. Balaca yataq otağı. Bu böyük yataq otağıdır. Bir də ki, sanuzel istipoldur. Sənəd paket kupçadır. Bu da ki, buranın zalıdır. Oradan da bax, pəncərədən baxa bilərsiniz. Yəni, bax, o həyətdən göstərdim, qapı qoyulub. Yəni, bu həyət üçündür ki, evin böyrünə keçmək üçün. Abunə olun bizim kanala, təzə evlər çıxan kimi satışa. Baxın, gəlin, bizdə evlər qalmır. Beylə gəlin, beylə. Allah alana satana xeyir versin. Sağ olun, var olun.